Sırada dost agentliyinin çağırışı olacaq. Dünyada COVID-19 virusunun yayılması, pandemiyanın elan edilmesi ile alakadar tabii ki ülkemizde de karantin rejimi faaliyet gösterir ve bununla alakadar dost agentliği de hemçinin 142 çağrı merkezi güclendirilmiş iş rejimde faaliyet gösterir. İndi hal-hazırda dost merkezlerinde vətəndaşların qəbulu, vətəndaşlara bilavasitə yerində xidmətlərin göstərilməsi məhdudlaşdırılsa da 142 çağrı mərkəzi vasitəsilə hemçinin elektron müraciətlər şəkildə biz müraciətləri qəbul edirik ve vətəndaşlara bütün zəruri xidmətlər göstərilir. Bununla bağlı mən xüsusilə vurğulamaq istəyərdim və vətəndaşlardan xahiş edərdim ki, dost mərkəzinə birbaşa olaraq dost mərkəzinə gəlməsinlər və 142 çağrı mərkəzinə zəng edərək qeydiyyata düşsünlər və zərurət yarandıqda hər hansı bir sənədin verilməsi və ya hər hansı bir sənədin alınması zərurəti olduqda bizim əməkdaşlar onlarla əks əlaqə yaradacaqlar və hər hansı sənədin gətirilməsi ilə bağlı onlara müraciət edəcəklər və vaxt təyin edəcəklər. Həmin vaxtda dost mərkəzinə yaxınlaşıb həmin sənədi götürə və yaxud verə bilərlər. Və bir şey də vurğulamaq istəyirdim ki, hal-hazırda 142 çağrı mərkəzi gücləndirilmiş iş rejimindədir və müraciətlərin sayı da həddindən artıq çoxdur. Biz ardıcıl olaraq bir neçə gün ərzində rekord sayda zəngləri qeydə aldıq və buna görə də təbii ki, müraciətlərin sayı çox olduğu üçün də müəyyən qədər növbə yaranır və insanlar xəttdə gözləməli olurlar. Xahiş edirdim buna anlayışla yanaşaq və xüsusilə vurğulamaq istəyirdim ki, 142 çağrı mərkəzinin işinin gücləndirilməsi istiqamətində bütün zəruri addımlar atılıb. Həm texniki cəhətdən daha da gücləndirilməsi üçün və həmçinin də əməkdaşların sayının artırılması baxımından lazım addımlar atılıb. Əgər əvvəllər yalnız 60 əlaqə kanalımız var idisə, indi artıq bu əlaqə kanallarının sayı 260-dan çoxdur və həmçinin bilavasitə zənglərə cavab verən operatorların sayı da xeyli artırılıb. Əgər əvvəllər yalnız çağrı mərkəzinin öz operatorları bu zəngləri cavablandırırdılarsa, indi artıq dost mərkəzinin digər əməkdaşları, sosial agentlər də operatorlar qismində bu zəngləri cavablandırırlar və insanların bütün sorğularını cavablandırmağa, onlara lazımi köməkli göstərməyə çalışırlar. Və bir məsələni də xüsusi vurğulamaq istəyirəm ki, bəzi pensiyaçılarımız pensiya kartlarının vaxtının bitməsindən narahatdırlar. Bununla bağlı onların nəzərinə çatdırım ki, banklar bu pensiya kartlarının müddətini bu karantin dövründə bir qədər də uzadıblar və hətta əgər kartın üzərindəki tarix bitmək üzrədirsə də həmin kartlar fəaliyyət göstərəcək və həmin kartlar üzrə vətəndaşlarımız öz pensiyalarını ala biləcəklər. Bundan narahat olmasınlar və bununla bağlı dost mərkəzinə və ya digər hər hansı bir quruma getməyə ehtiyac yoxdur. Bütün vətəndaşlarımıza sağlam olmağı arzu edirəm və arzu edirəm ki, onlar öz yaxınlarının, özlərinin, öz ətrafındakı insanların sağlamlığı naminə bütün bu karantin rejiminin qaydalarına əməl etsinlər. Maksimum evdən az çıxmağa çalışsınlar, yalnız zərurət olduqda evdən çölə çıxsınlar və inanırıq ki, bu çətinliklər müvəqqətidir. Tezliklə Azərbaycanda həyat yenidən öz axarına qayıdacaq. Dünyada COVID-19